Türkiyədə rəsmi səfərdə olan Xarici İşlər Naziri Ceyhun Bayramovla Türkiyə Xarici İşlər Naziri Hakan Fidan arasında təkbətək və geniş tərkibli görüşlər keçirilib. Azərbaycan və Türkiyənin çoxşaxəli əməkdaşlıq gündəliyində duran məsələlər müzakirə edilib. Bugün Azərbaycan və Türkiyə münasibətləri tarixdə olmadığı qədər yüksək səviyyədədir. 44 günlük 2-ci Qarabağ müharibəsi zamanı şahid olduğumuz Azərbaycan-Türkiyə münasibətləri dünyada bənzəri olmayan həmrəylik və qardaşlıq nümunəsidir. Bugün də işğaldan azad olunmuş ərazilərin bərpasında, sülh quruculuğu prosesində Türkiyə bizə dəstək verir. Bunu Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov Hakan Vidanla birgə keçirilən mətbuat konfransında deyib. Nazir Zəngəzur dəhlizindən də söz açıb. Bu Zəngəzur dəhlizinin açılması yeni mərhələdə, yeni dönəmdə xüsusi aktuallıq kəsb edir və bununla bağlı olaraq hesab edirik ki, o cümlədən Qars-Naxçıvan dəmir yolu layihəsinin də icra edilməsinin əhəmiyyəti hər zaman olduğundan da daha da hazırki dövrdə önəmlidir. Post-münaqişə dönəmində Ermənistan-Azərbaycan normallaşması prosesi ətrafında bizim bugünlərə ətraflı fikir mübadiləsi aparmaq imkanımız olmuşdur və burada təbii ki, həm Azərbaycanın, həm Türkiyənin mövqeyi beynəlxalq hüquq norma və prinsiplarına əsaslanır və Azərbaycan tərəfindən Ermənistana təklif olunan ölkələrin qarşılıqlı əsasda ərazi bütövlüyü, suverenliyi və sərhədlərin toxunulmamazlığı prinsipindən irəli gələrək sülh sazişinin imzalanması önəm kəsb edir və bu Azərbaycanın baxışıdır. Bununla yanaşı Ermənistanın öz öhdəliklərinə zidd olaraq hələ də Azərbaycan ərazisindən tam olaraq öz hərbi birləşmələrinin çıxarılmamasının, Zəngəzur dəhlizinin açılmasına müxtəlif bəhanələrlə maneçilik törətməsi, Qarabağda yaşayan erməni sakinlərinin hüquq və təhlükəsizlik bəhanəsi adı ilə Azərbaycanın daxili işlərinə qarışmaq niyyətinin hələ də tam ondan əl çəkməməsi, eyni zamanda erməni sakinləri ilə Azərbaycanın reintegrasiya səylərinə müxtəlif yollarla maneçilik törətməsi bölgədə sülh və əminamanlığa əsas təhdidlər sırasındadır. Bütün bu təhdidlərə baxmayaraq, hesab edirəm ki, həm Azərbaycan tərəfindən həyata keçirilən bu istiqamətli siyasət, eyni zamanda Azərbaycan və Türkiyənin bölgənin gələcəyinə olan baxışları və birgə həyata keçirdikləri addımlar bundan sonra da bölgədə, daha geniş coğrafiyada tərəqqini, təhlükəsliyi təmin edəcəkdir. Və əminəm ki, bizim beynəlxalq hüquqa əsaslanan, humanizma və rasionallığa əsaslanan diplomatik attığımız addımlar ölkələrimizin gücünü daha da artıracaq və ölkələrimizi etibarlı və təşəbbüskər aktorlar kimi beynəlxalq sistemdə vacib oyunçular kimi qəbul etdirərək ölkənin təhlükəsizliyinə, ədalətə və rifaha xidmət edəcəkdir. Güclü Türkiyə, güclü Azərbaycan, güclü Azərbaycan, güclü Türkiyədir deyən Türkiyə Xarici İşlər Naziri Hakan Fidan Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin imzalanmasının önəmindən də söz açıb. İşğaldan qurtarılan Azərbaycan topraqlarının yenidən imarına və qalxınmasına dəstəyimiz davam edəcək. Ötə yandan normalləşmə süreçləri bölgənin barış, istiqrar və rəfaha qavuşması üçün önəmli. Ermənistanla normalleşme sürecini Azerbaycan'la yakın eş güdüm içerisinde sürdürmekteyiz. Azerbaycan, Ermənistan sürecindeki uluslararası çabaları da destekliyoruz. Öte yandan uluslararası topluma bir çağrıda bulunmaktayız. Taraflar arasında ayrımcılık yapmayın, barışı destekleyin, destek yerine köstek olmayın. Bölgesel huzur ve istikrara giden yol kapsamlı bir barış anlaşması imzalanmasından geçiyor. Bunun için de Zengezur bağlantısının açılması büyük öneme sahip. Bu tüm bölge ülkelerinin yararına bir gelişme olacaktır. Biliyorsunuz değerli arkadaşlar, Türkiye-Ermenistan ilişkilerinin dondurulmasının sebebi Ermenistan'ın Azerbaycan topraklarını işgal etmesi idi. Çok şükür işgal sona erdi. Artık bölgede özellikle Türkiye, Ermenistan, Azerbaycan normalleşmesiyle çok büyük bir siyasi istikrar ve ekonomik kalkınma potansiyeli
bulunmakta. Ancak işgal fiilen sona ermiş olmakla beraber esas itibariyle sonlandırılması gereken bazı konular var. Bunların başında biliyorsunuz Azerbaycan'la Ermenistan arasındaki ateşkes anlaşması ve sınır anlaşmaları. Bunlarla ilgili çalışmalar yoğun şekilde sürmekte. Hem Avrupa başkentlerinde, hem Amerika'da, hem Moskova'da Ermenistan ve Azerbaycan bir araya gelmekte. Biz bunları yakından takip ediyoruz. Azerbaycanlı kardeşlerimiz bizi bu konuda yakından bilgilendirmekte. Türkiye olarak bizim pozisyonumuz, Türkiye-Azerbaycan ilişkileri çerçevesinde Ermenistan'la Azerbaycan arasındaki anlaşmalar sağlandıktan sonra Sayın Cumhurbaşkanımız bu noktada Ermenistan'la olan ilişkilerin normalleştirilmesi konusunda iradesi bulunmakta. Dolayısıyla Azerbaycan-Ermenistan arasındaki barış görüşmeleri sonuca ulaşması fevkalade önemli, bu anlaşmanın imzalanması. Ama diğer taraftan Türkiye-Ermenistan arasındaki ilişkilerde, normalleşmede neler, hangi adımların atılması gerekiyor, hangi istikamette gidilmesi gerekiyor, ne türden tedbirler hayata geçirilebilir konusunda diyaloglar da devam ediyor. Bu konuda kurulmuş mekanizmalar var, özel temsilcimiz var, başka kanallar var ve en önemlisi biliyorsunuz Ermenistan Başbakanı Sayın Paşinyan, Cumhurbaşkanımızın yemin töreni vesilesiyle Ankara'ya geldi ve karşılıklı görüşmeler de bu meyanda devam etmekte. Bizim inancımız bir an önce Ermenistan'la Azerbaycan arasındaki anlaşmaların imzalanması, Türkiye'nin de böylece Ermenistan'la ilişkilerini normalleştirerek Kafkasya'da Azerbaycan, Türkiye ve Ermenistan'ın merkezinde bulunduğu bir ekonomik ve istikrar kalkınma sürecinin bir an önce başlaması. Tabii bu bölgedeki diğer ülkeler için de esas itibariyle büyük bir fırsat teşkil etmekte.